Azərbaycan Milli Elmlər Akademiyası Riyaziyyat və Mexanika İnstitutunun Gənc Alim və Mütəxəssislər Şurası tərəfindən Lənkəran şəhər 6 saylı orta məktəbində 10-cu 11-ci siniflər arasında Məntiqlə Düşün adlı elmi yarışma keçirib. İlk olaraq Azərbaycan Milli Elmlər Akademiyasının Gənc Alim və Mütəxəssislər Şurasının sədr müavini, riyaziyyat üzrə fəlsəfə doktoru Famil Seyfullayev akademiya haqqında eləcə də strukturu və görkəmli alimləri barədə məktəblərə qısaca məlumat verib. Həkim intellektual cəmiyyətin inkişafında gənclərin rolundan danışıb, yeniyetmələr arasında elmə marağı artırmağı üçün səyləri birləşdirməyin vacib hesab olduğunu qeyd edib. Bildirib ki, gənclərin potensialından səmərəli istifadə, onların elmə cəlb edilməsi Azərbaycan Milli Elmlər Akademiyasında aparılan islahatların prioritet istiqamətlərindəndir. Yarışmanın məqsədi odur ki, gənclərin və şagirdlərin elmə marağını artırmaq. Onlar anlamalıdırlar ki, akademiya elm ocağıdır. Burada alimlər yetişir və o alimlər ixtira elədikləri kəşflərini həm kitablara köçürdülər və o kitablardan da uşaqlar dərs vaxtı istifadə edirlər. Sonra məktəblər arasında yarışmaya start verilib. 5 məktəbin 25 şagirdi arasında keçirilən yarışmada şagirdlər 5 komandaya ayrılıb. Onlar arasında baş tutan yarışmada 3 komanda qalib seçilib. Qalib olan məktəblərin komandalarına kompüterlər, kitablar verilib. Eləcə də şagirdlər sertifikatla təltif olunublar. Nərmin Rızayeva, Elviz Nəsirli, Lənkəran.